İmişli rayonundan ümummilli lider Heydər Əlirzaoğlu Əliyevin anadan olmasının 95-ci il dönümü münasibətilə Mədəniyyət evində Sən elə bir zirvəsən adlı tədbir keçirilib. İmişli şəhər icra hakimiyyətinin başçısı William Hacıyev tədbirin açılışında ilk olaraq çıxış edib. Tədbirdə müstəqil Azərbaycanın qurulmasında dahi şəxsiyyət, ümummilli lider Heydər Əliyevin misilsiz xidmətlərindən danışılıb. Məhz onun qətiyyəti, əzimkarlığı sayəsində Azərbaycanın dövlət müstəqilliyini qoruyub saxladığı və inkişaf etdirdiyi vurğulanıb. Və daha sonra isə tədbirdə ümummilli liderin əsası qoyduğu uğurlu xəttin hazırda Prezident İlham Əliyev tərəfindən məqsədyönlü şəkildə davam etdirildiyi, sosial-iqtisadi sahədə böyük irəliləşlərə nail olunduğu xüsusilə vurğulanıb. Sonra ümummilli lider Heydər Əliyevin görüntüləri qılıb. Şərəfli Heydər Əliyev! Çox duruşlu, çox yerişli, sən rast danışıq. İti bakışlı, mücizə yaddaşlı. Şair təbiyyətli, alim təfəkkürü, sərkərdə cəsarəti. Ən gözəl bəşəri sifətləri öz varlığında əks etdirən bir insan. Xalqın böyük şərəfi, millətin böyük xoşbəxtliyidir. Tədbirin sonunda isə icra hakimiyyətinin başçısı William Hacıyev öz çıxışı ilə yekunlaşdırıb.